Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Bugünkü qonağım 4 dəfə prezidentliyə namizəd Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevdir. Hafiz bəy, xoş gördük. Xoşunuz olsun. Hafiz bəy, bugünün ən qızğın mövzularından biri bugün Rusiya Xarici İşlər Nazirliyinin bəyanatıdır. O belə bəyanat verib ki, Rusiya vətəndaşlarının Azərbaycana getməsi məsləhət görünmür. Səbəb də ermənilərin Azərbaycana buraxılmamasıdır. Buna münasibətiniz? İlk öncə mən sizin bu televiziyadan istifadə edib Azərbaycan xalqını qarşıdan gələn Novruz bayramı münasibətlə təbrik edirəm. Bilirəm ki, bundan sonra vaxt olmaz həmin ərəfədə biz sizin televiziya vasitəsilə xalqınıza təbrik eləməyə. Mən xalqıma can sağlığı, bol uruz arz edirəm. Arzum budur ki, Azərbaycan xalqı möhkəm iradəyə sahib olsun və gələn bayramımızı Xan kəndində keçirək, Şuşada keçirək, Laçında keçirək və bizim də allanmağımıza, bu xalqımız da dözməsin. Bu lazım deyirlər, o lazım hələ 25-30 ildir gəlib çıxmadı ki, biz o lazım gələn anda bu Qarabağımızı alaq. Mən xalqımın bayram münasibətlə təbrik edib və ona can sağlığı edirəm. Qaldı ki, sizin sualınıza. Rusiya, bilirsiniz ki, həməşə ikili standartlarla siyasətdə oynayır. Dağlıq Qarabağı kim alıbdır? Ermənilərə verirdi. Ruslar alıbdır. Xocalıda soyqırımı kim törətdi? Ruslar törətdi. Azərbaycanda 20 yanvar qırğını kim törətdi? Ruslar törətdi. İndi Ruslar, mən də o bəyanatla tanışam, Zaxarova, Xarici İşlər Nazirliyinin mətbuat xidməti rəhbəri onu yayıbdır. Və bu çox gülünc bir bəyanatdır və bu bizi təhqir olunmağımız deməkdir. Yaxşı, Azərbaycan xalqını siz Rusların əlinlə, Dağlıq Qarabağda 1 milyon soydaşımızı öz torpağından dərgin salıbsınız. Bu sizə bəs eləmir. Və yaxud da bizi Ermənistandan, öz dədə-baba yurdumuz olan Göyçədən, Zəngəzurdan, İravandan qovulanda siz niyə nə rahat olmurdunuz? Nə istəyirsiniz? Onun da ki, Azərbaycan hakimiyyətində elə 30% ermənilər də sizin öz qohumlar, ermənilər işləyirdi. Bu bəs eləmədi sizə. Bəlkə bütün Ermənistanı ağzını açsaq, elə gələ hamısı Bakıda, Azərbaycanda olan. Kifayət qədər sizin qohumlarınız var. Kifayət qədər ermənilərin burada vəzifədə olan qohumları var. Azərbaycanda bugün sabitlik pozmaq istəyən erməni qüvvələri var. Ona görə də Rusiyanın bu bəyanatı Azərbaycana bir siyasi təzyiqdir. Yəni, bəs nə oldu? Biz indiyənə qədər bizim hörmətli xarici siyasət idarəsinin rəhbəri Rusiya ilə münasibətlərimiz yaxşıdır deyin, az qalırdılar ki, elə Azərbaycanda bütün hər şeyi elə Ruslara bəxş eləsinlər. Necə olur ki, Azərbaycanda Rusiyanın məktəblər, Azərbaycan məktəblərində bizim belə deyək, dırnaq arası hörmətli Ceyhun Bayramov, təhsil nazirimiz Rusiyada az qalır ki, Rus dilini Azərbaycan dili kimi Azərbaycan xalqına sığırsın. Nə oldu? Rusiya-Azərbaycan dostluğu bundan mı ibarət idi? Və deyirdiniz ki, Rusiya Qarabağ alıb Azərbaycana verəcəkdir. Yəni, aparılan səhv siyasətin, yanlış siyasətin, o sahəyə məhsul olan şəxslərin bu məsələdə özlərinin mövqeyinin olmaması bir daha ortaya çıxdı. Biz bunu deyirik, olur düşman. Ha, niyə bilsin dedik? Nə deyək? Deyək ki, ermənilər gəlsin Bakıya, onda yaxşı olar sizlərə. Bu məsələlərdə bir sənə tərdi, kimliyindən asıl olmaq, dözə bilməz. Mən partiya sədriyəm, 4 dəfə prezidentliyə namizəd olmuşam, Azərbaycanın gələcək prezidenti mənəm. Mən Xan kəndində sizlərlə müsahibə verəcəm. Bu cür olmaz axı, yaxşı, Paşinyan gəlir Xan kəndində təhlükəsizlik şurasının icrasını keçirir, Mühür Laçında gelib bayram keçirirlər, bizimkilər də oturub baxır. Niyə bir cəzə verirsiniz Xocalı aeroportuna onları samolyotu düşməyə? Bu mənim torpağımdır. Hara baxırsınız, nə ilə məşğulsunuz? Bir Nəcməddin Sadıqov var, ermənilərə də işləyir. Ruslara da işləyir, hər yerə işləyir. Nə işi var bu Azərbaycan Müdafiə Nazirinin baş qərargahı rəisi olub adam? Niyə oturmalıdır orada? Azərbaycan xalqına düşman olan adamlardır bunlar. Azərbaycan xalqının nə qədər heysiyyətindən oynayacaqlar bu adamlar? Ona görə də Rusiyanın bu bəyanatı gəlib ortaya çıxır. Görür ki, millət pasiv, rəhbərlik, xarici siyasətə məsul olan şəxslər dünyaya Azərbaycan dilini bilmir. Deyək ki, nə var, Elmar Məmmətəri Allahmağa nə var ki, elə Allahdaq belə deyəklər, bütün ermənilər, hansı ermənilər, nə eləməli, ermənilər gəlb Azərbaycanda terror nə eləməlidir, az ediblər. Yəni, bu məsələlərdə Azərbaycan xalqı da belə bir suskun vəziyyətdədir. Nə qədər biz bu rəzalətə dözməliyik? Gəlin hamımız, yığla Ali Baş Komandanın ətrafında, Dağlıq Qarabağımız hazırlayın. Bir şey olan kimi sırazır, başlayırlar ətrafında, sırazır, özlərinin bir əl müxalifəti var, çadırlar meydana, hay, huy, hay, ki, niyə bəyanat vermirlər? Niyə hamı bir yerə çəkişi vurmur? Niyə vurmuruq ki, Dağlıq Qarabağ əldən gedibdir? Azərbaycan əldən gedir. İranın bugünlərdə verdiyi bəyanatı siz gördünüz. Xalqın bunu o bilməlidir. Niyə o bəyanatı verir? İranla Rusiya Azərbaycanı artıq yer üzündə silmək istəyirlər bu dövlətlər. Azərbaycan xalqı bunu bilməlidir ya bilməlidir? Biz nə qədər susmalıyıq?
Biz nə qədər deməliyik ki, ermənilər gətirirlər indi, bəzilər ermənilərin aparıb dələsən qəbrinin burada üstünün tozunu silirlər ki, gələndə Hayqanış gəlsin, razı getsin. Belə biyabırçılıq mı olar? Bu qədər sülhə hazırlanması, sizin bununla münasibət? Çox pis, hansın? Nə, mənim Qarabağım azad eləsin, versin, torpaqlarım azad olsun. Məni qaytarsın Göyçüyə, Zəngəzura, Vediyə, İravan bizim olubdur. İravana gəlsin, sülh şəraitində yaşayaq. Bu düzgün, həm nə edim, indi haranı verək, Gəncəni verək, Bakını verək. Kifayət ilə vermişdi, Allah Heydərəyə rəhmət eləsin. Deyir ki, bizim elə 30% gəlinlərimiz ermənidir. Elə bir hakimiyyətdə olanların əksəriyyətinin arvadı, anası erməlidir. Dəfələrlə mən bu televizorlarda demişəm. Mənə də paxşen edirlər. Mənə terror edirlər. Cinayət yazılıbdır. Hörmətli Ramil müəllim, niyə bu cinayətin üstünü açıb ortaya qoymur? Niyə qoymursan? Göycəl rayonunda cinayət yazılıbdır. Niyə soruşmursan ki, Hafsə Hacıyevi öldürmək istəyən qüvvələr kim idi? Nə sülh hazırlayırıq, hansı sülh hazırlayırıq? Nə barışıq eləməliyik? Az qırıqlar, Qozalıda əsir düşən qadınlarımız, qızlarımız, gəlinlərimizin yazdıqları məktublar bizim bu millətə kifayət eləmir. Bizim bu rəhbərliyə kifayət eləmir. Və onlar üçün fərqi yoxdur, onlar üçün elə bir əhəmiyyət yoxdur. Onlar heç özlərinin ailələrini özlərində saxlaya bunlar. Bunların namusu qeyrəti yoxdur. Qocalıda qırılan əsər götürülən qız gəlinlərimiz nələr yazırlar? Biz hara baxırıq, hara gedirik bu ağınla, bu düşüncə ilə, bu yaltaqlıqla? Ona görə də o sülh məsələsi zat bu boş söhbətlərdir. Bu Azərbaycanda ATƏT-in Minsk qrupunun 25 ildə Azərbaycan kanyakını, Azərbaycanın krasını, sərvətini yığıb aparırlar. Baş qatmaqla məşğullar. Fransa erməni pərəst, Rusiya odur, Lavrovun anası erməni. Bu gəlib səni torpaq alıb verəcək. Amerikada oradan istəyir, həmin şeylərdir. Bunlar Azərbaycanın varını, dövlətini sümürüb aparmaqla məşğullar. İndi nə oldu? Birdən-birə siz sırazı başladınız ki, ay Rusiya, daki həmkə dostlarımız, nə oldu ermənilər Azərbaycana buraxın? Niyə deyirsiniz ki, Azərbaycanlılar da İrəvana buraxın? Mən Hafsə Hacıyev getmək istəyirəm İrəvana, öz torpağıma, Göyçəyə getmək istəyirəm. Qayıtmaq istəyirəm Göyçəyə. Burada bizə imkan verirlər yaşamağa, gedirəm mən ermənilər içində, orada öz torpağımda yaşayam övəm. Madəcə zəvirdə, onu da denəm, denəm ki, Azərbaycanda 88-dən, ondan qabaq illərdən, ondan qabaq İrəvandan, Göyçədən, Zəngəzurdan, Veddən, deportasiyonlar da qayıtsın Ermənistana. Əgər bu siyasəti bunlar davam etdirəcəksə, Hafsə Hacıyev xalqa müraciət etmək şansını özündə saxlayır. Artıq bizim siyasi şuranın 6-cı gün geniş iclası olacaqdır. O iclasda biz xüsus ciddi qərarlar qəbul etmək məcburiyyətində qaldıq. Bu cür olmaz, bu cür vəziyyətdə dözmək olmaz. Artıq Azərbaycanı dövlətçilik əldən gedir. Rusiyanın bugünkü bəyanatı, Stenkinin Norveçdən verdiyi o cür bəyanat ki, artıq belə deyək, Naxçıvan Ermənistanındır. Bunun hamısı bizim beyinlərdə işlənəndir. Və bizim belə deyək, ələ alınmış xaricdə oturulan bu uşaqlar əlinlə Azərbaycan dövlət başçısının şəxsən ünvanına yaxılan qara yaxmaların hamısı o mərkəzlərdən idarılır. Hakimiyyətin daxilində həmin insanlara yardım edən məmurlar var. Mən demişəm, bir aydan sonra Sabah TV-yə xaric edəmişəm, məni dəvət eləsinlər və ya siz dəvət edin, bir adlarını çəkəcəm. Nə istəyirsiniz axı? Siz təsəvvür edin, prezidenti təhqir elətdirən hamısı hakimiyyətin içində oturdu. Mən bu günlərdə xaricdə idim. Burada mənə dedilər ki, Azərbaycanda o məmurun adını çəkmirəm, onun müavinə düzdür, zəng elədim, mən dedim ki, sən rəhbərinə denək ki, onun oğlu xaricdə gedib o prezidentə söydürülən kanallara, telekanallara maliyyə yardım edir. Ola bilməz, dedim, Ziyan Məmmədovun da dediniz oğlu ola bilməz. Dediniz ki, İsmət Abbasovun da oğlu Yunus Əliyev şey eləyəməz, Hafsə Hacıyev İlham Əliyevin şəkillərini aparıb Fransada özlərinə xas olan yerlərə yapışdırırlar. Nə oldu, təsdiq olundu? Niyə mən bu təsdiq? Budur vəziyyət. Ona görə də bir sənətlərdir. Azərbaycanda bugün istəyirlər ki, prezidenti təhləsinlər. Bu mümkün olan söhbətdir. Onun mənim qardaşı var. Darmadağın eləyəcəm bunları. Bunları bütün pərinətə ki, pozdum, ziyaları, ondan sonra vergilər nazirini, KKB-sini, nə bilim, Səlimini, o bizim orada çoxları yuva salıblar. O yuvaları dağıdacam yaxın vaxtlarda. Onların dilləri kəsiləcək mənim qardaşım İlham Əliyevə. Bu qədər xəyanət edirlər. Bu qədər şərəfsiz deyirlər. Sizin onların balaları xaricdə İlham Əliyevə söydürülən komandanın başında dururlar. Onlara maliyyə yardım edirlər. Buna dözmək olmaz. Əvvəldə siz nə işsiniz bu prezidentdən? Siz təsəvvür edirsiniz ki, Azərbaycanda özünü ana, dədə müxalifət adlandıran adam, prezidentdən başqa ikinci bir adam adını çəkmir. Dözsün, bəyanat versinlər də. Dözsün, nəşə ermənilər verir. Axı, onlar da ermənidir. Ona görə hakimiyyətdə anası, arvadı erməni olanlar İlham Əliyevə xəyanət edir. Eyliyiblər, rəhmətli Heydər Əliyevə xəyanət edənlər ün hakimiyyətdədir.
Ələsənov, Qaşqın Komun sədri, Hüquq Başnazirin müavini, rəhmətli Heydər Əliyevə ən ağır sözü odur. İlim Əlisin qabağında Şadman Hüseynov ölüb haq dünyasındadır. Əli Ömərov bir canlı şahiddir. Niyə o vəzifədə qalmalıdır? Qaşqın Komun 2 milyard yarım pulu yeyibdir. Bunu hesab olunmadı, Fahab Səziyev yoxlamayıbdır. Və biz bunu bildiyimiz halda deyiləməyin özü bir böyük xəyanətdir. Mən də imkan verməyəcəm ki, mənim qardaşım İlham Əliyev tək bir adama bu qədər təzyiq olsun. Nə eləməlidir bir adam? Hafiz bəy, daim səmimiyyətinizlə tamaşaçıların diqqətini cəlb eləmişsiniz. Dünənki canlı yayındakı hərəkətiniz də çox müzakirə mövzusu oldu. Buna səbəb nə oldu? Ümumiyyətlə, o tamaşaçının sualına, münasibətiniz? İstəyir nətərdir, mənim hörmətli xalqım bilməlidir ki, mən Azərbaycan xalqından ötəri şam kimi yanıb əliyirəm. 4 dəfə prezidentliyə namizədəm. Elmirəm namizədə olmuşam. İndi ki, bəziləri kimi, elə vəzifəyə gələn kimi yalandan tez təzik göstərib, elmirəm doktor, profesor adalmamışam. Mən ondan sonra bu elmi zvaniyazada belə nifrət elədim ki, əgər o parlamentdə oturanlar var, müəyyən adamlar, ondan sonra istifadə edib elmirəm doktor alınsa da bu təhsil də, bu da öldü. Əgər tamaşaçı sual verirsə, mən ona səmimi cavab verməliyəm. O məndən cavab gözləyir. Mən ona Allahdan varam. Mən də ona görə ona dedim ki, mən də səni kimi yaşayacağam. Mənim bu gün əhqabım əgər yamaqlı əhqabı geyinirəmsə, mən gedib Almaniyanın Azərbaycana o belə deyək ki, köhnə paltarlarını göndərir, orada kilo ilə satırlar. Onun o 10 manat, 20 manat kostyumunu geyinirəmsə, sən məndən nə istəsə, mən də sənin bir tayınam. Mən səndən ötəri vuruşuram, ay tamaşaçı. Ay Əli, ay Vəli, ay Pirvəli. Bax, bu tamaşaçının cavabıydı, vərəyat cavabıydı. Və mən istəyirəm ki, mənim hörmətli tamaşaçılarım həqiqəti bilsinlər. Nə qədər yalan danışmaq, yalan danışan var o tərəfdə. Kərimə Vəli, onlar Allahdır, axşamadan başlamaqda yazdıqlar ki, 25 ildə mən gəlirlər. O çıxış edir, qayıdır axşam gəlir, əyəklərdən yapışır ki, qadınlarında belə deməliydi. Və bu hökumətin müəyyən qolları da olmasıdır. Siz görürsünüz ki, o meydanda bir nəfər adamdan başqa ikinci bir adam tənqid olunsun. Görürsünüz, sizin telekanal gəlib çəkir, jurnalistiniz də döyüldü, kimsə bunu şahid oldu, jurnalistin əl qaldıranı da əli sürüşür. Niyə orada ikinci bir adamın adı çəkilmir? Bu müxalifətdir mi? 25 ildə bu adamlar düşüb ortaya ki, mən dədə müxalifətdən, ana müxalifətdən, bu Azərbaycan xalqını hər qaza qovrar bunlar. Nə mənası var? Kərim Əvəlli, onda ki, mənim kişini satıq yasın məndən teledebatlar var, sizin telekanaldan xahiş edirəm, yalvarıram, Azərbaycan xalqına müraciət edirəm. Qolundan yapışın, gətirin, kanalın üçün belə deyək, ofisində oturaq, tepədək, müzakirə aparaq. Ümumiyyətlə, belə təklifləriniz olur? Təhrif edirəm mən. Bax, sizin vasitənizlə, sizin telekanal vasitəsilə, dünən də mən təhrif edirəm. Qədər ki, ya Həsənov Cəmil, ya Kərim Əvəli, ya Azərbaycan iqtidarının içində mən dediklərimin əksini gətirməyə qabiliyyəti çatan məmurum hansı varsa mən hazır. İstənətin. Az TV onlarında, ictimai TV-lərində, nə bilim, 100 dənə telekanal yaradılar, axşam onun artistləri orada oynadırlar, onları seçirlər, onları xalqa sırayırlar, pul qazanmaqdan ötəri. Həmin telekanalların hansında deyirlərsə ki, oturaq söhbət edir. Bayaq üçün telekanal. Oturaq, mən deyirlərim, deyirsinlər ki, hafizəcəm, sən yalan danışırsan. Onda necə olacaqdır? Kərim Əvəli, sən gəl mənə subut eləksən, hakimiyyətdən ayda 50 min dolar pul alırsan. Gəl sən mənə subut elə ki, səni ölkədi prezidentin ailəsini təqdirlətdirmirsən. Mən deyim, səni kim ölkədə, hansı kabinətdə, hansı saatda, kim bağında görürsün? Mən bilirəm, yalan doğrusun bir məhkəmliyə. Yəni, bunlar gəlsin, deyə Kərim Əvəli, sənə müraciət edirəm, gəl, sən onsudakı mənim imtihanımdan, mənlə niyə qorxursan? Nə qədər mən varım, sən siyasətdə ölü meyid olaşdım. Sən get, prezident aparatında 3-4 adamların sən əl altısısan. Mən bunu demək istəyirəm. Qoruş gəlsinlər, deyir gözü tərəzidlər, elə dörmü? Görsünlər, çox danışaq. Qoy tamaşası desin ki, hafizəcəyib, sən yalan danışırsan. Birinci tamaşası dedi ki, hafizəcəyib bilir. Mən də çoxdur məhqamı göstərdim ki, ay qardaş, boşuna dönüm, məhqamı yağmaqdırmışam. İndi bu da indi 5 gün, 10 gün əyəmdə qalacaq, qalmayırındı. Ondan sonra sağ olsunlar mənim dostlarımı. Hərəsində bir 5-6 tane məhqam varıb göndərirəm. Mən xaric edirəm, məhqamlar getir, göstər, boşalar. Əgər lazımsa aparın, telekanallar hansısa yardım lazımsa onu da vermək lazım. Amma mən bucur, mənim ürəyim budur. Mən istəmərəm ki, mənim vətənim aparsınlar erməni belə də ki, qəpiyyə ilə vuruşma sasını. Nə dedir sizin ermənilərin dərmanı su çəkdiniz? Nəyə istəyirsiniz siz Azərbaycanın prezidentindən? Yazıq ki, cəmatın içinə, deyirlər, o prezident üstünə qurdu. Yenə mən təhkir edirəm, onun hakimiyyətinin içində olan müəyyən qollardır. Onlar niyə bunu edir? Bunu deməzsin. Gəldik, o ara qarışsın, bunların yırdıqları cillərində qalsın,
xaricdəki ustaqladıqları ikinci, üçüncü arvadların adına yığdıqlar orada qalsın. Siz gördünüz də bir neçə gün bundan öncə ölkə parlamentin sədrinin arvadının adına Moskvada nələr çıxdı? Yaraşır mı Oktay Mədəmsən? Biz də mənim yerimsən. Necə deyə bilir mi? Sən başqaxınsın, sən bir istifa verməliydin. Niyə otursan orada? Zaman-zaman da deyirsən ki, mən prezident olacağım, ha, gəlb Azərbaycanlar, gəlb mənə dəstəkləyim. Sən nə ilə edirsən bunu? Sən utanmırsan, sənin ətrafın budur. Sən prezidentin üzrünə görürsən, oradan da deyirsən ki, ay gəlb Azərbaycanlar, misal, ismarış göndərirsən onlarla, məni prezident seçin, növbəti dəfə məni prezident seçin. Sizin siyasi sifətiniz bundan ibarətdir. Yəni, bu baxımdan mən deyirəm ki, sizin o verdiyiniz suallar, o mənim dünənki o tamaşaçıya o çıxardıq o cırıq əqqamı göstərməyim, nəticəsində. Yəni budur, reallıq budur, reallığı demək lazımdır. Hafiz bəy, bu yaxınlarda prezident, cənab prezident Mədəniyyət və İncəsənət xadimləri ilə görüş keçirdi və belə deyək, istədi ki, onların dərdlərini işitsin, qayğılarını qalsın. Yalnız tədbir zamanı bir çox şəxslər gördük ki, mahiyyətdən qaçmaq istədi, yayındırmaq istədi və bu cəmiyyətdə çox müzakirə olundu və açığı deyim, hiddətə səbəb oldu. Bu, ümumiyyətlə o tədbirə münasibətiniz və ümumiyyətlə belə söz var ki, orada baş verənlər, ora dəvət olunmayan Rasim Balayev kimi bir şəxslər, hamısı Əbülfəz Qarayevin günahıdır ki, ümumiyyətlə bizim mədəniyyətimiz hal-hazırda bu vəziyyətdədir. Bir sənə mənim əziz qardaşım sonra dedi ki, günah onu hazırlayanlardadır. Prezident ki, tədbir hazırlayasınlar ki, onu orada hazırlayasınlar. Orada Azərbaycan xalqının tam təmsilən ziyalı qrupu yetişmək orada yox idi. Orada bir qrup kifayət qədər xalqını qıcıqlandıran ziyalı təbəqət, belə deyək də dırnaq arası ziyalı oturmuşdu. Nə oldu ki, orada mən adını çəkmək istəmirəm, bir dəfə mən Kərim Əvəl haqqında deyəndə, hörmətli Zeynəb xanlar o, az qaldı mən öldürsün ki, sən niyə Kərim Əvəl haqqında onu deyirsən? Bu adamların özləri toxdu, acdan xəbərləri yoxdur. Yaxşı, prezident sonra götürür, Rasim Balayev mənə zəng elədi. Prezidentin sadəliyidir. Prezidentin xalqına bir yerdə olmalıdır. İndi prezident ya neyə desin ki, bu tədbiri hazırlayan adamlar buna xəyanət edir? Niyə orada ofislər olmamalıdır? Niyə orada durub, hörmətli Zeynəb xanım deyir ki, burada dəftərinizdən danışaq, nədən danışaq, tans oynayaq. Orada tans oynasınlar, orada muğamat oxusunlar. Xalqın dərdini, prezident də ona görə çağırır ki, siz dərdlərinizi deyin, mən ələc edeyim. Gördünüz nə qədər prezident onların əmək haqqını artırdı, ev olmayanlara ev verdi. Sən bu çox gözəl ənənədir. Amma niyə eləsin ki, bu prezidentin bəxti yoxdur? Qoyduğu adamlar gətirib orada pul alıb, o reziyalara yığır ki, siz prezidentlə görüşə aparın. Əbfəz müəllimə mən komsomol yoldaşı olmuşam. Bir yerdə işləmişik. Əbfəz müəllim gərək bunun hamısını nəzərə alaydı. Nəzərə alaydı ki, orada ölkə prezidenti gedir ziyalarını. Bunun o tərəf də var axı. Nə olur da, mən sizə açığı deyim, dünən də mən dedim bu fikri. Sizin tamaşa saat teoriyasında tamamilə başqa kontekstdən baxacaqdım ona. Görürlər ki, prezident müəyyən xalqa layiq addımlar atır, xalqın xeyrinə. Və bilirlər ki, Azərbaycan xalqının zəhləsi gedən bir adam ortaya çıxsa, ya vəzifəyə qoysa, ya vaxt televizyona çıxsa, xalq qızıqlanır da, xalq bunu tanır. Həmin anda ya həmin adamı vəzifəyə gətirib qoyurlar, ya həmin adamı çıxardırlar, aparırlar ki, o ziyalıları yığmışlar, müəyyən dırnaq arası, çıxırlar, aradırlar. Sonra həmin tədbir olur, heç bir şey. Arkadaş, nə istəyirsiniz? Sən siz görürsünüz ki, Azərbaycan xalqını qıcıqlandıran müəyyən adamlar var da, xalq bunu hamını tanır. Bazılacaq bir yerdə Bakı, torpaqlarımızın 50% işğal olunub gedibdir, 50% Bakı bir oyuncunuz hamını yaxşı tanır. Siz bu rüşvət torları, bu adına ziyalı qoyan, elə başı ağaran, ya professorla ziyalı demək deyil ki, o qədər ki, saxta diplom alıblar ki. Azərbaycanda professor adamı var, sayaram hökuməti tərkibində. İndi Azərbaycan, Bakı, Azərbaycanda gündə bizim məmurların bir dənə kitabı çıxır. Bunu harada yazırlar, necə yazırlar? Onu deməli, bu dövlət, deməli, onu dövləti yersiz bıraxırlar. Deyilə, bunların əgər bütün günü kitab yazırlarsa, bunlar bu dövlətin işlə necə bana? Bax, bu cür adamları gətirirlər vəzifəyə və yaxud da gətirir o tədbirlərə iştirakı gəndə, xalq qıcıqlanır. Prezident yazı haradan desin ki, bunun orada gətirəcələr fransəsləri qoyacaqlar? Ümumiyyətlə, orada Rasim Balayevin yaddan çıxması, ancaq Murad Dadaşovun orada olması nə dərəcədir? Qardaşım, Murad Dadaşov da olsun. Rasim Balayev niyə orada olmamalıdır? Tembol prezident bu Nəsim ilə alıdır. Nəsimin rolunda da Nəsim kimi dərisi soyulan Rasim Balayevdir. Nətər ki, bir Hafsaciyevin dərisini soyulursa, sən niyə İlham Əliyevi bu qədər müdafiə edirsən, canını qorursan, həyatını onun yolunda qorursan, ondan ötəri özünü xalqla pis edibsən, bir tərəfdən bu saqqın müxalifət vurur, bir dəfələr hakimiyyətin içindəkilər vurur.
Yaxşı, Rasim Balayevin dərsini orada soydular, Nəsimi. Nəsimi ilə orada, böyük olsa, Nəsimi roluna aparan Rasim Balayev oraya dəvət edir. Görün, bunların nə qədər primitiv düşüncə, ona görə oraya dəvət olunanlar, hamısından bəlkə də hörmətli Əbdəz Məlum pul alıb gətirib, orada gəlim, oturur, bəsi qeyzini göstəşir. Bunların mayası pulla durdu. Bunların gedin, baxın, yeraltı villaları var. Görün, möcüzədir. Nəyinlə eləyibsiz bunu? Nəyinlə? Bax, budur məni yandıran. Budur prezidentə baş qaxıncı olan bu məmur təbəqəsi. Mən də qardaşımdan dəfələrlə xahiş edirəm. Baxsın televiziyada. Qardaş, ətrafın zoğanla, əzgiri tanımayan, meşədə əzgirə rusun qoyan, pomidoru xiyarı tanımayanlar ətrafından arala, baş qaxıncıdır. Xalq ayrı şey danışır. Mən bunu deyirəm. Gözün yoxdur ki birinin yerində. Təbii, mən olsaydım sənin baş nazir, bu sənin böyründəki bu cədələr sənin aparıb xaricləşdirərə pul ötürənməzdi. Ötürənməzdi. Qoymurlar, ləyaqətli insanları, millətini sevən, İlham Əliyevi sevən adamları ətrafına buraxmırlar. Siz təsəvvür edin, Heydər Əliyevə nə qədər xəyanət edən adamlar var bir hamısı aşımətlər. Hafiz bəy, bir söz soruşum sizdən. Səmimi olduğunuza görə mənə bu cavabınız maraqlıdır. Əbülfəz Qarayev həmin tədbirdən sonra Rasim Balayevlə bağlı suallara cavab verərkən, Afət Fərman qızının Nəsiminin qəzəlinə oxuduğu cəmiyyətdə düzdür, trendə düşüb, ancaq özünün də dili ilə dediyi kimi çox bərbad vəziyyətdə olan bir mahnı barədə bildirdi ki, bu mahnıya qadağa qoyulmalıdır. Sizə gəlmir ki, bu gecikmiş bir qadağadır. Bilsəm, daldan atan daş deyir, topuğa dəyir. Artıq rusların bu sözü poez şul. Getmişdi artıq o tədbiri, o sahəyə baxan rəhbərlik sıfıra indirmişdi. Hayf İlham Əliyevin mənim qardaşıma ki, bir saatlarla orada vaxt itirdi. Və xalqın arasında o lazımı belə də effekt vermədi. Və prezident mənim qardaşımda sonra dedi ki, bəs belə-belə o tədbiri təşkil edənlərdədir cuma. Siz təsəvvür edin, mən nə deymişəm, gəlib hamısı təsdiq edin. Mən sizə bir faktı deyim də, bu hesablama palatası var idi, bu nə idi o Gədəbəydə Ürfət Nərəsi erməni, Ürfət Aslandı. Bir il mən mübarizə apardım ki, bu adam prezidentin əleyhinəşdir. Məni çağırdılar, izahat aldılar ki, sən düz demirsən. Axırda nə oldu, hamısı təsdiq olundu. Gərək mənə qəhrəma, milli qəhrəma verələr. Yaxşı, mən bunları bildiyim kimi deyirəm, ürəyim ağrıyır deyirəm də, ürə çağırlardım, Ürfət Aslanın öz mamama deyərdim, abi, rəqqəb ol. Rəqqəbı, o yazıqın Ərmanovda ki, rəqqəbı dikər yazımda sapı da qalmıyordu, mumu da qalmıyordu. O da elə mum vurur ki, yağış vuran kimi sırası sürür. İndi siz elə bilirsiniz ki, o çıxan məmurlar fariqat durur, yox. Hamısı Azərbaycan dövlətindən imişdir. Mən də qardaşıma deyirəm ki, əziz qardaşım, bunu niyə buraxırsan ki, Ziya Məhmədov ki, Türkiyədə 50 milyona telekanal açır. Milli Şurada Ziya Məhmədovla yaxın qohumları təmsil olunur. Niyə? Həmin adamların evlatları ən yüksək vəzifələrdədir. Milli Şurada təmsil olunan partiyaların, sədrlərin evlatları ən yüksək vəzifələrdir. Niyə? Bu nə deməkdir? Mən başım sıxır. Milli Şura prezidentin əleyhinə gedir. Azərbaycanda dövlət çevirmiş eləməkdir. Məmurların da, bunların da evlatları, hamısı Milli Şura, ən dövlətin ən yağlı yerində beyin verirdi kəsirlər. Bunu necə qiymətləndirir? Hafiz bəy, məmurların xaricdə olan ülkətindən danışdınız, bəyək toxunduz o məsələyə. Bumerang olaraq kanal üçün bir verilişi var və biz əsas mövzumuz bu ölkəni talayan məmurlardan bəhs edir. Bugünlərdə Milli Məclisdə belə bir söhbət oldu. Tahir Kərimli, Araz Əlizadə verilişimizdən narazılığını bildirdi. Sizə elə gəlmir ki, bunları nəhayət ki, kimsə göstərməlidir ki, cəmiyyət görsün ki, bu qədər talançılıq var, bu qədər xarici mülklər var. Sizə elə gəlmir ki, deputatlarımızın bu narahatçılığı yersizdir. Və görürsünüz, mən dəyənə gəlib sırsız. Tahir Kərimli bizim vaxtımızda Ali Məhkəmənin sədri idi. Bu adam yadınıza gəlirsə, götürün onun arxivini verin. Rəhmətli Heydər Əliyevi Azərbaycana dəvətlənməsində az qaldı o Milli Məclisdə boğazı zadı tutub özünü öldürməyə. Bu neçə ildir durdu o çelikdə yaltaqlana, hakimiyyətin ikinci-üçüncü bir qolunda olan insana yaltaqlana, özü də o vaxtı nazir işləyənlərə belə gedirdiniz ki, axşamdan qoluna vazilən sürtür. Vazilən sürtür, özə baş qaxınız idi. İndi getdin yaxşı, Tahir bəy. Sən mənlə də söhbətin olubdur, o müəyyən vaxtlarda yalvardın ki, mənə də tutulacaq xaric edirək. Deyib orada deputat olursan, sən Azərbaycan himni dəyişdirilməsinə təhlif verirsən və yaxud da ki, xaricdə millətlər yığanın asıb deyən insanlara irad bildirirsən, sənə ki, bu salı ətibirdir. Və yaxud da görün, bilinlər ki, bunu deyəndə Azərbaycan xalqı qızlanacaq və yaxud da ki, başqa bir deputat deyir ki, gəlin, bayrağımızı dəyişdirək,
Ay kişilər, sizin bu cürə yaltaqlanmanıza ehtiyac yoxdur. Rəhmətli Heydər Əliyev dünya tanıyır. Sizin onun şəklini oraya vurdurmağından sən fikirləşsən, sən növbəti parlament seçkilərinə bu cür yaltaqlanmağını gəyib bu şəklərə. Ayıb görmür sizi. Ona görə də bir sənətərdir. Bu cür insanlar baş qalxınızda, Azərbaycan xalqını da dövlətdən, dövlət başından nərəzi salan bu üsurlərdir. Bunlardır. Bunlar yaltaqlanmaqla eləmlər harası yoxsa yox. Bunlar həqiqət lazımdır. Prezident nədir? Prezident deyir, ictimai rəy mənim üçün ən önəmlidir. İctimai rəyi də öyrənməkdən ötürü strateji araşdırma mərkəzini ləğv elədi, o da başqa bir kanala işləyirdi, hakimiyyət dağında qola işləyirdi. İndi düzdür, təzə qoyulan da başqasına işləyir, başqasının təqdimatından oraya düşürdü. Onu da gözəl bildik. O da senzuradan keçirəcək yalancı məlumatları prezidentə təqdim edir. Amma mən imkan verəmərəm axı. Mənim təqdimat, mənim məlumatlarım onlardan yaxşı çatır. Tez çatacaq. Qoymayacaq. Alternativ fikir verəcək. Prezident nədir? Prezident deyir, jurnalistlər mənim köməkçim olmalıdır. Xalqın fikri mənim üçün önəmli olmalıdır. İctimai rəyə sökülmək lazımdır. Gəlin, ictimai rəyi bu düzgün deyəsən ki, o ictimai rəyə görə addım atsın. Elə deyilə dur. Amma bunlar qoymurlar. Bunlar baş qatırlar. Ha, Frances deyir ki, mənim Tahir'in beyinə sürdü. Var, him uzundur. Ay, Tahir. Ayıbdır. Heç olmasa keçmiş, nə bax, mündən danış. Davusin də adını səhnə. Ayıb deyib, sən yaraşmaz. Biz Azərbaycan xalqının, gəlin, çünki bu böhranlı vəziyyətdən sarmaqdan ötəri, prezidentin yanında olaq, sağlam fikirlə yanında olaq. Yaltaqlıq lazımdır. Biz bu günlərdə ən qızğın mövzulardan biri uşaq pulları ilə bağlı mövzudur. Hadır Əcəbdin çıxışı çoxlarında qıcıq yaratdı ki, orada fərq qoyulmalıdır, kimə verilməlidir, kimə verilməlidir deyil. Ümumiyyətlə, bu nə dərəcədir bu gündür? Məmurların övladları xaricdə mülklər alır, bahalı-bahalı maşınlarda gəzir. Azərbaycan vətəndaşı, kasıb vətəndaşlar isə sadə bir uşaq puluna görə döymədiyi qapı qoyulur. Bilsən, adı Azərbaycan dövlət müstəqilinin əleyhinə gedən insanlardan biri olubdur. Talış Muğar Respublikasının yaradanlardan biri olubdur. Əl-Kiramın böyründə oturub, ideya verənlərdən biri olubdur. Özürün də diridir heykəllərini qoydu. Lənkərana gedin, baxın, xahiş edirlər, müxbirinizə deyin, səksin gedəsin. Hadir əzərli deyil, 180 manat ilə dolanmaq olur. Hadir bəlli, mən sənə sual verəm, sənin cibində 180 manat öz cibində sən özünə yarat bir saxlayarsan, sənin evladının cibində sən 180 manat versən, o götürər, götürməz. Bilsən, o cümlədən uşaq pullarını Azərbaycanda ermənilər bizi nə qədər bizim soydaşlarımızı qırdı, nə tərbiyə elədi, məhv elədi. Bax, bu uşaq pulu verilməyəndə bu qədər də Azərbaycanda o inkişaf, genofond nə olur ki, görün, statistikaya istinad edək. Görün, Azərbaycanda son illər uşaq doğumu neysə faiz aşağı düşürdü. Yəni, bu dərəcədə mənəviyyatsızlıq olarmı? Necə olur ki, Hadi müəllim, sənin məmurumun birinin milyardları Azərbaycan xalqını neçə illər o evlatlarına, yeni doğulmuş körpələrə verməklə onu tam təmin eləmək olur. Deməli, siz Azərbaycan xalqına işləmirsiniz. Siz başqa qüvvələrlə birləşirsiniz. Gəlin, nə oldu? Ölkə prezidenti humanistliyinlə uşaq pullarının verilməsi haqqında özünü göstərişini verdi. Yəni, gərək bunu bir nəfər mi? Bunlar hamısı bir sənə var, asıl mən sizə deyim. Öz dərinin nə qədər lazımı yığıblar. İndi bir gün nərə elan verirlər afşar zonalarında müəyyən insanların var dövlətlərin üstə asılacaqdır. Özlərə də qalmayacaq, hamısını başını bağlayacaqlar. Bunlar bədbaxtdır. Azərbaycan xalqından oğlan, niyə bunların evlatları xaricdə eşirətlə yaşasın? Biz burada özümüzə əqrəb almağa pul tapmıyıq. Niyə? Bax, bu sual məni maraqlandı, niyə? Bax, budur məsələnin mərzi. Niyə bunları xaricdə zavodları, fabrikləri, nə bilim, yaxtaları, da villaları, milyardları, trilyardları olsun? Biz acını qırlaq, ha? Hafsaziyyənin dövlətçiliyə çox xeyri var, yoxsa Sadr Əcəbinin? Və yaxud da ki, Fazıl Məhmədovun, və yaxud da ki, gün hakimiyyətdə olan nazirlər var, adlarını çəkmək istəmirəm, istəmirəm, bu Novruz bayramı qabaq onların qanını qaraldam. Qaraldacam, Novruz bayramından sonra qanları qaralacaqdır. Hamısının əlləri kəsiləcəkdir. Dünən demişəm, bugün də deyirəm. Sağlıq olsun, əlləri kəsiləndə onda biləcəklər ki, nə olacaqdır. Bilərəkdəniz. Necə olur ki, bunların aldığı 1700 manatla, 2000 manatla bunlar Londonda, nə bilim, Fransada, nə bilim, başqa xarici dövlətlərdə, İstanbulda, orada, burada milyardları yiyəsdir. Nəyə insanlar? Dədələri şah olubdur, dədələri patişah olubdur, dədələrin qızıl zavodları olubdur, qızıl yataqları, nəyə insanlar? Azərbaycan xanlıqları nə olublar? Bircə hibas səhət təsəmmürək. O şəhid ailələrinə verilən pul, 30 milyon, çox böyük bir pul bölüdü. Onu bir nazirin bir
xaricdə saxladığı xanıma verdiyi pul gedərdi. Deyəməzlər ki, cənab prezident, siz icazə verin biz bu məsələləri həll edək. Demirlər. Amma arxasınca danışırlar. Arxasınca. İndi hərəsin hamısı başını üstə prezident qardaşım şəkli var. Əllərlə bilir, bax, evdən ol. Nə edirə vicdansızdır. Şərəfiniz yoxdur sizin. Hamımızın altınızda maşınlar, katibələr, axşam atan elə katibələrinizi aldınız, fransız duxu, vurdunuzsunuz kabinetlərdə yiyinizsiniz, tam bölmüşsünüz. Nə istəyirsiniz bu prezidentdən? Bax, mənim dediyim budur. Bir dənə şirkətin rəhbərinin əgər katibəsini, köməkçisinin katibəsini 3 maşını aparırsa, vay bizim halımıza. Cənab prezident bildi, həmən şirkətin rəhbərinin maliyyə məsələsinə, qol çəkməsinə dayandırdı. Siz də bilirsiniz, tutuq haqqı kimi deyirəm. Buna himayədarlıq edin kimdir? Adını yaza bilmir. Adını yaza bilmir. Çox evlatları İstanbulda kateclə İstanbul polisini öldürürlər, döyürlər. Azərbaycan, İstanbul, Türkiyə mətubatı nələr yazır? Hə, bəs deyim, nə istəyirsiniz bu millətdə? Sizə də bizə belə deyək, mümkündür. Son sualım sizə, Qarabağ təşkilatı ilə bağlı, Qarabağ komitəsi ilə bağlı, ara sıra fikirlərinizi bölüşürsünüz. Sizin belə bir sözünüz olub, səhv etmirəmsə, Qarabağ komitəsində hakimiyyətə işləyən şəxslər var. İskəndər Həmidov da sizin fikrinizi bölüşdür. Ümumiyyətlə, bunu hardan qaynaqlanır sizdə bu fikir? Mən çox şey bilirəm. Mən kimləri kimi cildədə hamısını gözəl bilirəm. Mən aşkınağı edirəm ki, dərsimlə məşğuldur. Ayıbdır, Qarabağın adımla siyasal verələmə. Yetişimlə məşğuldur. Hər şey asarıq. Asarıq deyə sandı tökərib pambolu. Sənin yerində bilir. Git kimin bağında harada görüşürsən, harada nə tapşırıq alırsan, gel orada. Qarabağ elə bir məsələdir ki, elə bir ülvü məsələdir ki, hamımızın yarasıdır. Gələcək nəsil bizə söyməməkdən ötəri biz Qarabağ məsələsində vahid mövqe ortaya qoymalıyıq. Və hamımız Ali Baş Komandanın yanında olmalıyıq. Deməliyik, mən hökumətin yanında, hökumətin o əzil, qoz satan, nə bilim, parlamentin o xaricdə Paşəxana saxlayanın yanında demədim mən. Prezidentin yanında. Prezidentin yanında olmalıyıq, ona dəstək verməliyik. Qarabağ məsələsində o kişi vəhli olmalıdır. Deməli ki, xalq mənim arxamdadır. Ona gedib bağlarda, onun bunun kabinetində çüçüldüyü 5 manat alıb, Qarabağın adımla alıver eləmək olmaz. Get, açmalım, dərsindir, sənin yerindir, sən geçişinlə məşğul. Hafiz bəyə təşəkkür edirəm, vaxt ayırdınız və səmimi cavablar verdiniz. Çox sağ olun, mən sizin telekanallara minnətdaram. Həqiqəti deyir, qorxmayın, həqiqəti deyin, həqiqət acı olar. Ola bilər bizə hər cür təcrübələr olsun. Amma xalqımız gələcəkdə bizə bu qədrimizi biləcəklər. Biz həqiqəti xalqa deyək, xalqımız müdrik xalqdır. Xalqımız ona olunan qulluğun belə deyək, qədrini biləcək və sizin telekanalı da bu xalqın gözünün açılmasında, prezidentə kömək eləməsində görə sizə də minnətdaram. Və mən də həmişə həyatımı ona görə qurban verirəm ki, qardaşıma görə o təhliflər onu. Tək istəyirlər ki, onu küncə sıxsınlar, ona da biz imkan vermək. Mən sizə minnətdaram. Bir daha sizə can sağlığı, uzun ömür, bayramınız var. Sizə qalifə təbrik edirəm. Sağ olun.